Biləsu Varda şəhər sakini itkin düşüb. Şəhərin Salatın Əsgərova küçəsinin sakini 1997-ci il təvəllüdlü Hüseynzadə Günel Şaiq qızı 12 may saat 18-19 radələrində yaşadığı mənzildən naməlum istiqamətdə çıxaraq geri qayıtmayıb. Günel Hüseynzadə 1 metr 65 santimetr boylu, qəhvəyi gözlü, qara saçlı, orta bədən quruluşludur. Evdən çıxarkən onun əynində göy cins şalvar, bənövşəyi kofta, qara krasovka, başında qara hicab olub. Onu görənlərdən aşağıdakı nömrələrə zəng vurub məlumat vermələri xahiş olunur.